Azərbaycana idxal edilən malların buraxılışının həyata keçirilməsi ilə bağlı gömrük orqanına daxil olan müraciətə bir gün müddətində baxılması idxal olunan məhsulların qiymətlərinin uzunlaşmasına səbəb ola bilər. Bəs ekspertlər bu barədə nə düşünür? Ümumiyyətlə, ölkədə ticarətin asanlaşdırılması istiqamətində atılan istənilən addım bu və ya digər formada məhsulun qiymətinə və keyfiyyətə təsir göstərir. O cümlədən də yeni gömrüklə bağlı qanunvericilikdə edilmiş əlavə və dəyişikliklərdə bəyannaməyə baxılmanın bir gün müddətinə təyin olunması dolayı yolla bilavasitə həm xidmətin keyfiyyətini yüksəldiləcək, eyni zamanda çatdırılan məhsulların keyfiyyətinə müsbət təsir göstərəcək. Əlavə olaraq da bu da sonda məhsulun son istehlakçıya çatdırılması zamanı toplam maya dəyərinin formalaşmasına öz müsbət təsirini göstərəcəkdir. Təbii ki, bütün bunlarda nəticədə də bu və ya digər formada qiymətdə öz təsirini göstərir. Qeyd edək ki, Milli Məclis dekabr 27-də keçirilən plenar iclasında Gömrük Məcəlləsində dəyişikliyi 3-cü oxunuşda qəbul edib. Dəyişikliyə əsasən malların buraxılışının həyata keçirilməsi ilə bağlı gömrük orqanına daxil olan müraciətə bir gün müddətində baxılması və bunun əsasında malların buraxılışının təmin olunması təklif olunur. Əgər malın buraxılışı üçün gömrük dəyərinə müvafiq düzəlişlər edilməsinə zərurət yaranırsa, gömrük orqanı bu barədə bildirişi bəyannamənin gömrük orqanına təqdim olunduğu andan 24 saat ərzində müraciətçiyə təqdim etməlidir. Qanunla Layihəsi malların gömrük sərhəd buraxılış məntəqələrindən buraxılışının, xüsusilə gömrük dəyərinin müəyyən edilməsi zərurəti ilə əlaqədar buraxılışının təkmilləşdirilməsi, bu sahədə gömrük orqanlarının öhdəliklərinin gücləndirilməsi, nəticədə malların daha sürətli keçidinin təmin edilməsi məqsədi ilə hazırlanıb. Elçin Əsəd, Qafqaz TV üçün.